dünyanın ən təhlükəli ölkələrindən biri olan Cənubi Afrika Respublikası. Gözəl mənzərəli yerləri, kilometrlər boyunca uzanan sahilləri, subtropik meşələri, həm də cinayətlərin, oğurluqların miqyası ilə dünyada ad çıxarmış bir ölkə. Müxtəlif mədəniyyətlərin beşiyi, ən qədim insan yaşayış məskənlərindən biri, Afrika materikinin ikinci ən böyük iqtisadiyyatı. Ölkə Afrikanın cənub ucunda yerləşir. Atlantik və Hind okyanında sahil xəttlərinə malikdir. Həm də araşdırmaq üçün yüzlərlə marşrut olan məşhur bir yürüyüş yeridir. Cənubi Afrika çox cazibədar və əyləncəli bir tətil yeridir. Cənubi Afrikanı ziyaret etsəniz, inanılmaz məkanlar və isti qonaqpərvərliklə qarşılaşacaqsınız. Ölkənin paytaxtı 3 müxtəlif şəhərdən ibarətdir. Bu, Cənubi Afrika hökumətinin 3 hissəyə bölündüyünü təmsil etmək üçündür. Cape Town hüquqi paytaxtı, Pretoria inzibati paytaxt və Bloemfontein qanunverici paytaxtdır. Maraqlıdır ki, parlament iclaslarına 6 ay Cape Town, 6 ay Pretoria ev sahibliyi edir. Bir çox insan Cənubi Afrika haqqında geniş yayılmış xəbərlərlə tanıyır. İlk demokratik prezident Nelson Mandela və ölkənin 2010-cu ildə FIFA Dünya Kubokunu ev sahibliyi etməsi kimi. Ancaq ölkədə kəşf etmək üçün bundan dəfələrlə çox zəngin şeylər var. Bu ölkə qaranlıq bir keçmişdən göy qurşağı milləti olmaq uğrunda uzun bir yol keçmişdir. Ölkə daxilində yaşayan mədəniyyətlərin və insanların qarşılığı sayəsində Cənubi Afrika göy qurşağı milləti olaraq tanınır. Mədəni bir əritmə qazanı olma statusu bu ölkənin 11 rəsmi dilə sahib olması ilə aydın olur. İngilis, Afrikaans, Zulu və başqa dillər. Hər il 24 sentyabrda Cənubi Afrika Respublikasında Miras Günü qeyd olunur. Bu tarixdə ölkə sakinləri müxtəlif mədəniyyətlərini, ənənələrini və inanclarını qeyd etmək üçün bir araya gəlirlər. Siz burada ənənəvi geyimlərdə olan və braai yeməkdən zövq alan insanlara rast gələcəksiniz. Ölkə yerin quru səthinin yalnız 1%-ni əhatə etdiyinə baxmayaraq, dünyanın quş, balıq və bitki növlərinin 10%-i, məməli və sürünən növlərin 6%-i burada yaşayır. Aslanlar, fillər və zürafələr şəhər küçələrində dolaşmaya bilərlər. Amma Cənubi Afrikada təbiət və heyvanlar heç vaxt çox uzaqda yerləşmir. Şəhər ətrafı ərazilərdə ağızlarla örtülü küçələrdə dolaşan velvet meymunlardan və Cape Town ətrafında gəzən babunlardan tutmuş balıq ovu üçün Holt Körfəz limanı ziyaret edən su itilərə qədər heyvan taləminə hər an rast gəlmək olar. Ediləcəklər siyahınıza əlavə edə biləcəyiniz unudulmaz fəaliyyətlərə Cənubi Afrikanın milli parklarındakı safaridə məşhur böyük beşlik heyvanlarına aslan, leopard, fil, gərgədan və bufaloya baxmağı əlavə etmək olar. Bu ölkədə safari heç nəyə bənzəməyən möhtəşəm bir təcrübədir. Cənubi Afrika vəhşi təbiətini qorumaq üçün çox çalışır. Ölkənin şimalında yerləşən məşhur Kruger Milli Parkı da daxil olmaqla onlarla qorunan quru və dəniz sahəsi habelə ölkə daxilində 9000-ə yaxın özəl oyun parkı var. Buna baxmayaraq, Cənubi Afrikadakı heyvanların çoxu qanunsuz ov və məskunlaşma sahələrinin azalmasına görə təhlükədədir. Və qara gərgədan cita, Afrika çöl iti də daxil olmaqla yüzlərlə heyvan məhv olmaq təhlükəsi ilə üzdədir. 2500 km uzunluğunda sahil xəttini əhatə edən sular inanılmaz canlılarla doludur. İl ərzində təxminən 2000 növdə dəniz heyvanı Cənubi Afrika sularını ziyaret edir və bu heyvanlar minlərlə az köpək balığı, delfin və quşlar üçün fenomenal bir yemək həvəsi yaradır. Bir çox səyyah illik balina köstlərini izləmək üçün sahilləri ziyaret edir. Johannesburgun şimal-qərbindəki Sterkfontein mağaralarında insan təkamülünün ən erkən dəlillərinin tapıldığı fosillər var. Arxeologlar burada bəzilərinin yaşı 2 milyondan çox olan insan qalıqları aşkar etmişdir. Bu kəşflər bölgəyə bəşəriyyətin beşiyi adını qazandırdı və UNESCO-nun dünya miras siyahısına daxil edildi. Cənubi Afrikalılar musiqiyə həvəslidirlər. Tez-tez sosial və siyasi fikirlərini ifadə etmək üçün mahnı
və rəqsdən istifadə edirlər. Rəqbi, kriket, golf və futbol da daxil olmaqla idman sahəsindəki bacarıqları ilə dünya səviyyəsində tanınırlar. 2010-cu ildə Cənubi Afrika futbol üzrə dünya kubokunu ev sahibliyə edən ilk Afrika milləti oldu. Bugün ölkə mümit əkinsizlik ərazilərindən, bol mineral ehtiyatlardan, turistik yerlərdən və yüksək səviyyədə inkişaf etmiş intellektual kapitalını istifadə edən nisbətən sabit iqtisadiyyata malikdir. Cənubi Afrika, nüvə silahı proqramından könüllü olaraq imtina edən yeganə ölkədir. Ölkədə nüvə silahları böyük bir gizliliklə inkişaf etdirilmişdir. 1970-80-ci illərdə 6 atom bombası yaradılmışdır. Lakin nüvə silahı proqramı 1989-cu ildə ləğv edildi və bombalar məhv edildi. Ölkədə 1948-ci ildə Afrikaner Milliyyətçi Partiyası hakimiyyətə gəldikdə apartheid siyasəti apararaq qaradəliləri və ağları ayırmış, 100 minlərlə insanı qara yurdlara köçməyə məcbur etmiş və müxaliflərini həbsə atmış, öldürmüş və ya sürgünə göndərmişdi. Afrika Milli Kongresi apartheidə qarşı əvvəlcə vətəndaş itaətsizliyi yolla mübarizə apardı. Lakin 1960-cı ildə Sharpeville qırğında polisin 70 etirazçını öldürməsindən sonra Nelson Mandela rəhbərliyi altında hərbi birləşmə quruldu. Zənci cəmiyyətlər çox vaxt ölkə vətəndaşları kimi deyil də, düşmən kimi görülürdü. İlk dəfə 1983-cü ildə elan edilmiş fövqəladə vəziyyətdə polisə toxunulmazlıq və məhkəmədən kənar səlahiyyətlər verildi. Onların hərəkətləri geniş şəkildə vəzifədən sui-istifadə kimi qiymətləndirildi və Cənubi Afrika hökumətinə beynəlxalq təzyiqlərin artmasına səbəb oldu. Nəhayət, 10 illərdir davam edən beynəlxalq sanksiyalar və boykotlardan, Milli Kongresin müqavimətindən və xalq üsyanlarından sonra Cənubi Afrika hökuməti apartheid qanunlarını ləğv etməyə və demokratik seçkilər keçirməyə razı oldu. 1994-cü ildə Nelson Mandela Cənubi Afrikanın ilk qaradəli prezidenti oldu. 27 aprel indi azadlıq günü kimi qeyd olunur. 20-ci əsrin əvvəllərində Cənubi Afrika cəmiyyəti bir sıra problemlərlə üzləşməyə davam etdi. Artan cinayət nisbəti, etnik gərginlik, mənzil problemi və təhsil alma imkanlarındakı böyük fərqlər və qıç pandemiyası. 1990-cı illərin ortalarında həbsxanadakı insanların sayı əhəmiyyətli dərəcədə artmağa başladı və 20-ci əsrin əvvəllərində Cənubi Afrika bu statistika üzrə dünyada iki yerlərdən birini tuturdu. Bu ölkə NAMBEY-ın 2021 cinayət indeksinə görə dünyanın 3-cü ən təhlükəli ölkəsidir. Cənubi Afrika ziyarət etdikdən sonra unutması çətin olan bir ölkədir. Siyasi və mədəni tarixi bu yeri son dərəcədə maraqlı bir məkana çevirir. Cənubi Afrika birinci səviyyə görməli yerlər olan 3-cü dünya ölkəsidir. Ölkə sosial bərabərsizliklə xarakterizə olunur. Çarəsiz kasıb icmalardan son dərəcə zəngin cəmiyyətlərə. Özünüzü yaz dövqlü yaşayış yerlərində, ticarət mərkəzlərində və ən yüksək səviyyəli havalimanlarında və ya tərk edilmiş qəsəbələrdə dağılmış binalar arasında tapa bilərsiniz. Bir an möhtəşəm 4 zolaqlı bir avtomobil yolundasınız, bir an tozlu, kələkötür bir kənd yolunda. Mərmər və parlayan şüşələri ilə göz oxşayan binalarda gəzirsiniz ya da 10 illərdir yeni bir qat boya belə görməmiş binalarda. Cənubi Afrika haqqında bu qədər. Növbəti videolardan xəbərdar olmaq üçün kanalı izləməyi unutmayın. Növbəti görüşlərdək.